Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Bakı 8 kənd və 100 milyard tələb edəcək, Rüstəm Yan. İlin sonuna qədər sülh sazişi imzalana bilər, lakin bu sülh xarakterli olmayacaq. Axaraz xəbər verir ki, bu sözləri erməni mediasına müsahibəsində Ermənistan parlamentinin Ermənistan fraksiyasından olan deputatı Armen Rüstəmyan deyib. O iddia edib ki, Azərbaycan Ermənistandan yeni güzəştlər, xüsusən də Bakının şərtləri ilə sərhədin delimitasiyası və demarkasiyası Azərbaycan SSR-nin Ermənistan ərazisindəki anklavlarının verilməsini tələb edəcək. Anklavların verilməsi Ermənistan tərəfinin strateji əhəmiyyətli yollara nəzarət etməsini məhdudlaşdıracaq, İrəvanın bu marşrut üzərində nəzarət səviyyəsinin aşağı salınması ilə Naxçıvan muxtariyyəti ilə quru əlaqəsinin təmin edilməsi. Qarabağ münaqişəsi başlamazdan əvvəl respublikada yaşayan azərbaycanlıların Ermənistana qaytarılması da tələb ediləcək. Bundan əlavə, Bakı-İrəvanın Qarabağı Azərbaycanın tərkib hissəsi kimi tanımasından Ermənistanı işğalçı kimi qələmə vermək və təzminat məsələsini gündəmə gətirmək üçün əsas kimi istifadə edə bilər. Söhbət 100 milyard dollarlıq təzminatdan gedir. Brüssel İrəvanla həddindən artıq flört etməyin təhlükəsini anlamalıdır. Telegraf.com xəbər verir ki, bunu politoloq İlqar Vəlizadə deyib. Paşinyan dünən Strasburqda Avropa Parlamenti və Avropa Şurasının rəhbərləri Roberta Metsola və Charles Michel ilə görüşüb. Hər iki təşkilat Ermənistan-Azərbaycan münaqişəsi ilə bağlı ermənipərəst mövqedən çıxış edir. Görünən odur ki, Ermənistan rəhbərliyi öz mövqelərini gücləndirmək üçün Brüsseldən daha böyük təminat almaq üçün Brüssel görüşü öncəsi Avropa elitaları ilə flört edir. Ola bilsin ki, həm də Bakıya təzyiqə nail olmağa çalışırlar. Düşünürəm ki, Brüssel İrəvanla həddindən artıq flört etməyin təhlükəsini anlamalıdır. Bakını tam itirməmək üçün Michel əvvəlkindən daha ixtiraçı olmalıdır ki, Macronun səviyyəsinə düşməsin. Gözləyib görəcəyik, ekspert bildirib. Azərbaycan və Ermənistan liderləri arasında görüş oktyabrın sonlarında Brüsseldə keçirilməlidir. Bununla bağlı Avropa Şurasının prezidenti Charles Michel açıqlama verib. Mesrop Arakelyan, sərhədlərin demarkasiyası 1922-ci il xəritəsi ilə aparılmalıdır. Ermənistanla Azərbaycan arasında demarkasiya 1975-ci ildə həyata keçirilə bilməz. Çünki həmin xəritədə göstərilənlər real dövlət sərhədləri deyil. Camazinfo xəbər verir ki, bu iddia ilə Aprelu Yerkir partiyasının həmtəsisi Mesrop Arakelyan çıxış edib. O bildirib ki, beynəlxalq hüquq baxımından Ermənistan və Azərbaycan beynəlxalq subyektlər deyildilər. Ona görə də onların dövlət sərhədləri ola bilməzdi. Amma bu o demək deyil ki, Ermənistanla Azərbaycan arasında heç vaxt dövlət sərhədi olmayıb. Arakelyan daha sonra iddia edib ki, 1920-ci ilin noyabrından 1922-ci ilin martına qədər Ermənistan və Azərbaycan beynəlxalq hüquq baxımından de yure müstəqil dövlətlər idi. Yalnız 1922-ci ildə martında Ermənistanın qoşulduğu Zaqafqaziya Sovet Federativ Sosialist Respublikası yaradıldı. Üstəlik, SSRI daha sonra 1922-ci ilin dekabrında təsis edildi. Nəticədə Ermənistan və Azərbaycan 1922-ci ildə beynəlxalq hüquq nöqteyi nəzərindən dövlət sərhədinə malik idilər. Bu sərhədlə SSRİ-yə qoşulduqdan sonra nisbi şəkil aldı. Partiya sədri məhz bu məntiqdən çıxış edərək qeyd edib ki, Ermənistan və Azərbaycanın sərhədlərinin müəyyən edilməsi yalnız 1922-ci il xəritəsinə əsaslanmalıdır. Mesropun bu fikri məntiqsizdir. Çünki Azərbaycan və Ermənistan hələ 1922-ci ildən əvvəl 1918-ci ildə müstəqil dövlətlər olublar. Həmin dövrdə isə iki ölkə arasında sərhədlər olub. 1920-1922-ci illərdə isə Azərbaycan və Ermənistan faktiki olaraq Rusiyanın işğalı altında olub. Bu isə o deməkdir ki, həmin dönəmdə hər hansı sərhəddən söhbət gedə bilməzdi. Ona görə də bu məntiqlə yanaşsaq, iki ölkə arasında sərhədlərin müəyyən edilməsi hər iki dövlətin müstəqil olduğu dövrün sərhədləri ilə müəyyən edilməlidir. Fars agentliyindən iddia, İsrail Azərbaycana verdiyi dəmir qübbə raketlərini geri alır. Son günlər İsraildən Azərbaycana və geriyə mütəmadi olaraq hərbi yük təyyarələrinin uçmasına dair iddialar çoxalıb. Camazinfo xəbər verir ki, bununla bağlı təkcə yerli deyil, həmçinin xarici mənbələr də məlumat yayırlar. Son belə məlumat isə Qərb mediasında yayılıb. Orada iddia olunub ki, İsrail Qəzzada həyata keçirdiyi hərbi əməliyyatlara rəhmən Bakı ilə silah öhdəliklərinə əməl edir. İsrail bugün Qəzzada hərbi əməliyyatlar həyata keçirir.
Onun özünün silahlara ehtiyacı var, lakin buna baxmayaraq, Azərbaycanla bağladığı razılaşmaya əsasən silahların bu ölkəyə təhvil verilməsi öhdəliyinə əməl edir. Lakin İran mediası başqa bir iddia ilə çıxış edib. Cemazinfo xəbər verir ki, xəbərin mənbəyi Fars Xəbər Agentliyidir. Agentliyin iddiasına görə İsrailin Azərbaycana satdığı dəmir qübbə raket komplekslərini geri almağa başlayıb. Böyük həcmdə reaktiv yaylım atəşi sistemlərinin öhdəsindən gələ bilmədiyi üçün İsrail Azərbaycana gətirilən dəmir qübbə raket sistemini və xüsusi sursatları geri qaytarır. Qeyd edək ki, Azərbaycanla İsrail arasında hərbi sahədə dərin əməkdaşlıq mövcuddur. Bunu rəsmi Bakı da gizlətmir. Azərbaycan İsrail istehsalı olan bir sıra silahlara malikdir və rəsmi müqavilə əsasında onları alıb. Son zamanlar İsraildən Azərbaycana uçan hərbi yük təyyarələrinin sayının artmasına gəlincə, rəsmi Bakı bu barədə açıqlama vermir. Eyni zamanda İran mediasının iddiası da əsaslı görünmür. Çünki Azərbaycan dəmir qübbə raket komplekslərini pulla alıb, icarəyə götürməyib. Əgər pulla alıbsa, onları geri verməsi məntiqli görünmür. Həmçinin Azərbaycan indiki şəraitdə bu silahları geri, yəni İsrailə satması da məntiqsizdir. Sülhməramlılar Qarabağdan bu əraziyə göndərilir, 102-ci baza isə, polkovnik açıqladı. Rus sülhməramlılarının çıxarılması məsələsi gündəmdədir. Üçtərəfli razılaşmaya görə tərəflərdən biri onun qalıb getməsi ilə bağlı mövqe bildirsə, məsələ bitir. Həmin razılaşmaya imza atmış Ermənistan ona sülhməramlıların lazım olmadığını deyir. 2025-ci ilə qədər sülhməramlıların bölgədə qalması ehtimalları var, sonrakı mərhələdə Azərbaycan bu məsələ ilə bağlı öz mövqeyini ortaya qoyacaq. Bunu Telegraf.com-a hərbi ekspert polkovnik Üzeyir Cəfərov deyib. O qeyd edib ki, bölgədə silah sursatın təhvil verilməsi ilə bağlı proses başa çatmalıdır. Amma bəzi məlumatlar var ki, terrorçuların bəziləri əllərindəki silahlarla harasa çəkiliblər. Sözsüz ki, Azərbaycanın müvafiq qurumları buna qarşı iş aparır. Eyni zamanda burada zəruri işləri bir qədər sürətləndirmək lazımdır. Polkovnik hesab edir ki, Rus sülhməramlılarının burada qalıb-qalmaması müzakirə edildiyi ərəfədə Rusiya Xarici İşlər Nazirinin rəsmisinin onların sayının artırılması ilə bağlı məsələni gündəmə gətirməsi təsadüfü deyildi. Bu sözsüz ki, Rusiyanın bölgədən getmək niyyətinin olmaması ilə izah oluna bilər. Rusiyanın əsgər və zabitə ehtiyacı olduğu şəraitdə müəyyən sayda hərbi birləşmənin Qarabağda saxlanması onlar üçün arz olunan deyil. Üzeyir Cəfərov bildirib ki, sülhməramlıların bölgədən çıxması fonunda onların Ermənistandakı 102-ci hərbi bazada komplektləşdirilməsi də ehtimal edilir. Nikol Paşinyan bununla bağlı etirazını dilə gətirib. Görünən odur ki, sülhməramlılar Rusiyaya daimi dislokasiya yerinə qaydası olacaq. Faktiki olaraq indi onlar burada çörək və aş bişirməklə məşğuldur. 102-ci hərbi bazanın Ermənistandan çıxması ilə bağlı tələblər səslənir. Amma bu çox çətin olacaq. 2044-cü ilə qədər Rus ordusu Ermənistanda qalmalıdır. Gedişat göstərir ki, bu mümkün olmayacaq.